Tovuz rayonu Vahidli kəndində orta məktəbin 10-cu sinif şagirdinin evlənmə məqsədi ilə qaçırılması ilə bağlı məlumat yayılıb. RTV Qafqaz İnfo istinadən xəbər verir ki, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin yaydığı məlumata görə qaçırılan məktəbli artıq ailəsinə təhvil verilib. Araşdırma zamanı məlum olub ki, 10-cu sinif şagirdi Aysel Məmmədlini kənd sakini Mətin Mustafayev evlənmək məqsədi ilə qaçırıb. Komitədən məsələnin nəzarətdə saxlanıldığı qeyd olunur. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru polis kapitanı Eşqin Qasımov Lentaza bildirib ki, müraciətlə əlaqədar Tovuz rayon polis şöbəsinin əməkdaşları tərəfindən tədbirlər görülüb. Stat: Tədbirlər nəticəsində qızın yeri müəyyən edilib. O, polisə verdiyi ifadəsində öz istəyi ilə qoşulub açdığını qeyd edib. Bundan əlavə həm rayon polis şöbəsinin rəisinin iştirakı ilə, həm də rayon prokurorluğunda valideynləri ilə görüşdürülüb. Hər iki görüşdə öz istəyi ilə qaçdığını bildirib.